Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Mayın 25-də təkrar xoş gördük sizləri. Bundan əvvəlki videomuz hələ paylaşılmayıb və bundan əvvəl olacaq. İnəklər təpəni açdılar. Qorxdum ki, təpəni açıb yenib yola, bağlara dolalar. Hələ o tərəfdən gəlməyiblər. Mən də vaxtı fürsət bilib yeni bir video çəkmək istədim. Buradan daha möhtəşəm görüntülər var. Çay kənarında yaşıl bağlar. Bir də uzaqda qarlı dağlar. Hava da biraz aydınlandı. Dağın başından da qəzovi qədər geçdi. Buludlar açdı təpənin zirvənin arxasına, göy gölə yağır. O silsilə sıra dağların arxasında Ordubad rayonunun Nazlı Göy gölüdür. Ondan o tərəfə də bir silsilə var. Bu istiqamətdə zirvələrin arxasında Qapıcıq. Qapıcıq silsiləsi də Qazan gölə qədər uzanır. Axşamdır, rayona, şəhərə gedənlər qayıdır. 2002-2003-cü ildə bu yol salınıb. Əvvəl biz cəmaatı çox əziyyət çəkirdi. Bir kəndinə getməli idi, Sarıqayadan aşıb çətin yolla ölüm yolculuğuna sıxılırdı. Elə çətin yol var idi ki, yağış qar yağında palçığı saqqız kimi olurdu. Sofaq avtobus şoförləri sərnişinləri yerə töküb boş gedirdilər ki, maşına bir şey olsa insan tələfatı olmasın. Şükür ki, heç vaxt ciddi qəza olmayıb. Videomuzdan sıxıcı olmasın deyə qarşıdakı bağlar haqqında da məlumat vereyim. Çayın otayı Çay Qovşan deyilir. Tivi çayı Gilanca çayına orada qovuşur. Çayı buradan görsənmir, ancaq qarşıdakı təpədən o tərəfdədir. Su elektrik stansiyasına tökülməyəcək Tivi çayının suyu, ancaq yayda o qədər də olmur. Bəlkə sızqa vaxa çayda azacıq da olsa su olar ki, heyvanlar içsin. Bax, var idi ki, o bağda 50-dən çox dəviz ağacı var idi. Bayram da aygil baxırdı ora. Kolxozun malına gedirdi o vaxt. Naxırçıya, çobana dəyər verilirdi. Ən yaxşı yerlər onlara verilirdi. İstər biçəmək olsun, istər becərilməli bağ-bağça, soluq torpaqlar. Sentyabr ayından cəvizlər yetişməyə başlayanda qar yerə düşənə qədər cəvizlər ancaq sıxıb qutardılar. Bizə də pay düşürdü. Onlar qutarandan sonra çay seçməyə gəldisə peşar eləyərdi, yağış yağdı, dibinə töküldüsə yığardıq. Çayın bu tayından isə bəyimin bağı deyirlər. Rəhmətli Hüseyin Dayıgil baxırdı bura. Çox möhtəşəm bağı idi, sirri. Yolda geçmirdi bağın yaxınlığından. Bağa girəndə adam xövflənirdi. Ağaçlar çox sıx idi, bu qayalardan aşağıdadır. Çoxlu kölkös ağaç var idi, dağdağan, əzgi, badan, armaz, yemişan. Bayızda heyvanları bağa ötürərdilər, sərçəpik bu daşlarda axşama qədər kölkös yiyərdi. Maşınla gəlib yolda saxlamışam. Buraya qədər gəlsəydi, maşınla gələrdi. Əslində, tünellə təpənin arxasına qədər açmaq olar. Biraz təhlükəlidir. İş getmir, tünəldə bir hadisə baş verər. Ondaca izahat verir. Yaxşısı budur ki, o tikintiyə yaxın düşməyəsən indi. Allah bilir.
Hadiseler bizi gözlüyor. Kurt saçırı değeri, ay saçırı diyenler de var. Çok boy atıplar bu yılanda. Vakti geçir. Yarpakları sarılır. Yamaçları ne kadar gezdi? Bir tane normal saçırı rast gelmedim. Değiller yağıntılı ilde. Saçır çok olar. Ama hemen birinde tapabilmiyor. Hava asıldı şimdi görsəniz. Havanı bilmək olmuş ki, qəbdəki buludlar üfüqdə görsəniz yarım saatdan sonra dağa qədər çatır. Külək sürətini qırmazın vurub qovalayır. Çox keçmişəm bu dağlardan. Durma gözlü bulaqlardan, eşitmişəm uzaqlardan sakit axan arazları. Sınamışam dostu yarı. Ey bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül canla? Azərbaycan, Azərbaycan. Vətənin bu gözəlliklərini görəndən sonra vətənə sevgi olur. Bir damın içində oturub gözün bir kilometrdən uzağa görmüşsə onda mənə elə gəlir ki vətən məhəbbəti də qədər olmaz. Sevgi ki var gözlədir. Göz gördükcə məhəbbət artır. İndi bu dağdaşı görüb onu necə sevməmək olar? Şairlərimiz də elə vətənin bu gözəlliklərini görüb onun hüsnünə gözəl şiirlər yazıbdır. Mən şairliyə başlayacaqdım, inəklər yoluna yeməyə başladılar. 1, 2, 3, 4, 5, 6, 6 yoxdur ancaq 7 oğul istəyirəm də ki, epizodu xatırlayıram. 7, 8, 9, 10 oldular bəy. Canavar tək qalanda, başına saqqal tutqal yığar. Altıncı da çıxdı orda. Özlərinə əmin addımlayırlar. Yayda olsaydı, özlərin bildi, saya çatdırmaq üçün bir yenişə qaçardı. Dağdaş çox sərtdir, daşdı, qumdu. İnəklər 10 gün ardarda gedən kimi daşırlayırlar kənddə. Böyəyənlər bilərlər nə deməkdir daşıqamaq. İnək bir addım atır qabağa, yar addım geri, onda deyirlər daşırqadır. Daş ayağın yedi. Buradan bu badamçı yolundan o tərəfdən bir səki var. Oradan atlayıb, İnəklər yola satmamış, qarşıların kəsəcəm. Videomuzda 10 dəqiqə olsun, ondan sonra gedərəm. İnəklərin başını qatmaq üçün bəlkə bir səs eləyim. Jib, jib! Yox, məni səhə salmadır. Yolların kəsişdiyi yeri qədər gedib sağa sönsələr, hər şey qaydasında. Tibi kəndinə tərəf gələcəklər. Yox, o bir tərəfə geçsələr, gedib bağa girməmiş, qarşıların kəsməliyəm. Bağı da deməsən olmaz, ot kəsib, qırpın basıb, indi yaşıb, gözəl görsənir, ot yetişəndən sonra nifrət edirsən o otların arasına girməyə. Sağ olun, hörmətli izləyicilər.
10 dəqiqənin tamamında mən də videomuzu yekunlaşdırıram. Bir daha gözəl mənzərəni kamera vasitəsilə sizə, sizlər üçün də kameramız bir göz olsun. Videomuza baxdısa, bəyənməyə, yorum yazmağı unutmasın. Kim yorum yazmasa, deməli o qətəlini sevmir. Təhsil edirəm ki, bəlkə bizim videomuzu da bəyənmə, paylaşım çox gəlsin. Salamat qalın.